Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tərəfindən sosial qayğıya ehtiyacı olan ahıl sakinlər üçün təbiət gəzintisi təşkil olunub. İnsan təbiətin bir parçasıdır və onu təbiətdən ayrı təsəvvür etmək mümkün deyil. Xüsusilə də yaşlı nəslin nümayəndələri təbiətə daha çox bağlı olur, bundan mənəvi qic alır. Bu mənada Muxtar Respublikada əhalı sakinlərinə göstərilən diqqət və qayğısı arasında təbiət gəzintilərinin təşkil olunması xüsusi əhəmiyyət kəsb edir. Bu tədbirlərin davamı olaraq Naqçivan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı və sosial könüllülərin iştiraki ilə sosial qorxıya xüsusi ehtiyacı olan əhalı sakinləri üçün Təbiət gəzintisi təşkil edilib. Şahpuz ərazisindəki Rüstəm meşəsində onlar üçün çay səfrəsi açılıb. Naxtçıvan Aşıqlar birliyinin üzvlərinin ifasında saz havalarından ibarət musiqi proqramı təqdim olunub. Daha sonra ahıl sakinlər Şahpuz şəhərindəki Ahıllar evində olub. Burada yaradılan şərait və göstərilən xidmətlərlə tanış olublar. Görüş nahar səfrəsi ətrafında davam etdirilib. Qeyd etdik ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tərəfindən ahılların Muxtar Respublikamızın tarixi yerlərinə ziyarət yolaqlarını mədəniyyət mərkəz ələrinə ekskursiyaları və təbiət gəzintiləri bundan sonra da davam etdiriləcək. Novruz Məmmədov, şirkət kürəmli Azərfərzəliyev, xəbərdir.